İctimai televiziyada yayımlanan Alatava serialı müzakirələrə səbəb olub. Bir sıra narazılıqlardan sonra serialın ssenari müəlliflərindən olan aktyor Talih Yüzbəyov tənqidlərə cavab verib. O, Alatava serialını tənqid edən xalq artistlərini tərbiyəsiz adlandırıb. Xalq artisti Rasim Balayev isə Yüzbəyovun iddiamlarına sərt reaksiya verib. Küncbucaq layihəsində qonaq olan sənətçi, o bizim tərbiyəsizliyimizi harda görüb? Eşitdiyimə görə deyib ki, ev alanlar tərbiyəsizdir. Bu tərbiyəsizlikdir, o çox qələt danışıb deyə aktyor qeyd edib. RTV Sferaza istinadən bildirir ki, aktyor Azər Aydəmir də məsələyə münasibət bildirib. O, Rasim Balayevi çox sevdiyini vurğulayıb. Çox saf insandır. Hörmətli podkast səhli, onunla manipulyasiya etməyin, yönləndirməyin, alət etməyin. Rasim müəllimin yanında daim olan insanlardan isə xahiş edirəm ki, sənətkarla bir rahat yerdə əyləşib, pürrəngi çay sifariş edib müəllimə Alatavanı göstərsinlər. 3 seriyaya maksimum 2 saat yarım gedəcək və söhbət dərhal bağlanacaq. Aktyor Rasim Balayevin köməkçisinə də müraciət edib. Canlı əfsanəni görmək istəyən, ondan müsahibə almaq istəyən 7 gün 24 saat minlərlə adam zəng edə bilər. Sən də barı yox deməyi bacar da qadanalım deyə o bildirib. Xatırladaq ki, Rasim Balayev ötən gün Alatava serialında söyüş söyülməsini və qeyri-etik ifadələrin ekrana gətirilməsini tərbiyəsizlik adlandırmışdı.